Amerika Birleşmiş Ştatlarında fəaliyyət göstərən erməni irqçi və anti-İslam təşkilatçı ANKA Amerika Birleşmiş Ştatlarının İsraildəki yeni səfirindən İsrail siyasətinə təsir göstərməyi tələb edir. Belə ki, həm təşkilatın saytında, həm də sosial şəbəkə səhifələrində müxtəlif tələblər irəli sürülüb. Onların sırasında dırnaqarası erməni soyqırımını tanımaq, İsrailin Azərbaycana silah satışını dayandırmaq və digər tələblər də var. Ekspertlərin fikrincə, təşkilatın bu tələbi absurddur və Amerika-İsrail münasibətlərinə ciddi zərbə ola bilər. Ay ANKA, ay Moska. Ay ANKA, ay Moska, filə hürdüyündən güclü olduğunu düşünürsən. ANKA, yerini bil. İsrailə hürmək sənə heç nə yaxşı vəd etmir. Biz Azərbaycana silah vermişik və bundan sonra da verəcəyik. Soyqırımına gəlincə, onların dediklərindən heç nə anlamıram. Əgər erməni saxtakarlığını ermənilərə qarşı soyqırımı desək, ilk növbədə ANKA özü soyqırımında ittiham olunmalıdır. Erməni diasporası artıq belə deyək də, öz səlahiyyətlərini aşır, özünü Amerikada sərbəst hiss eləyir və Amerika ilə digər ölkələrin münasibətlərinə hətta qarışır. Təsəvvür edin ki, bu Amerika-İsrail münasibətləridir. Bu insan, yəni səfir Amerika-İsrail münasibətlərinə təsir edə bilən bir şəxsdir. Sən ona başqa məsələ ilə bağlı müraciət edirsən, nəinki müraciət edirsən, hətta tələb də edirsən. Bu nə dərəcədə məqsədə uyğun? Erməni diasporası Amerikada pozuculuq işlərindən məşğul olur. İsrail Amerika münasibətlərinə xələl gətirmək istəyir.